Qaçqarasa. Hürmetli abunəçilərimiz, Qoşköprü Avtosavdadan yenə bir maşinimiz Cobalt oldu. 2023-cü ildə işləb çıxarılan bir günlük maşinəli Zevsiyyət 3-cü maşinimiz bugün. Bu maşinimizdən orta yapa getdi. Orta yapa mı? İkincisi bu. Bugünkü. Bu maşinimizdən 158 milyon son pul oldu. Ağa, ana yaxşı günlərimi. Hayırlı gün. Razı mısınız? Nəsib etsin. Valla bu, yaxşı günlərimizlə, hayırlı günlərimizlə. Gələn resimlə, hizmetliyimiz, maşinlarımız köp. Arka tarafını düzüb atmaz. Maşinlarımız hemen şu anda. Buda xalasa bir boş etik. Tinç bir oturup sol tarafında onu etik. Düzüb verəm sizə etik. Ağa, yaxşı günlərimiz. Razı mısınız? Lazım olsak veremez mi? Güzelsin. Bu maşin kimde? Çıkar. Heyecanlı harika.